Erkan Özoral 1965-ci ildə Türkiyənin Ərzincan şəhərində anadan olub. Ankara Universitetinin Beynəlxalq Münasibətlər bölməsini bitirib. 1999-2003-cü illərdə Berlindəki Türk səfirliyində müşavir, sonralar Türkiyənin Xarici İşlər Nazirliyinin Protokol Baş İdarəsində şöbə müdiri vəzifəsini icra edib. 2005-2009-cu illərdə Türkiyənin Bakıdakı səfirliyində ilk müşavir vəzifəsində çalışıb. 11 oktyabr 2016-cı ildən isə Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiridir. Yaradıcılıq bizim mahiyyətimizdir. Dünyadakı bütün insanlar sevdikləri işlə məşğul olsalar, mənəviyyatımız daha da gözəlləşər, zənginləşər. Elə bugünkü qonağımız da zəngin mənəviyyat sahibi, diplomat, Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Erkan Özoraldır. Erkan bəy, salam. Selam, hoş geldiniz. Hoş bulduq, sizin dilinizə deyək. Birinci sualım belə olacaqdır ki, Azərbaycanda özünüzü necə hiss edirsiniz? Biz Azərbaycana gələn bütün türklərin ortaq bir düşüncəsi var. Burası Türkiye gibi. Biz kəndimizi vatanımızda hiss ediyoruz. Yani burası Türkiye'den geldikten sonra hiçbir şekilde havaalanında sizi aynı dilde karşılayan insanlarla görüşünce Türkiye'nin bir başka köşesine gelmiş gibi hissediyorsun. Erkan Özoral deyir ki, tanıdığı, bildiği kardeş ülkeye Azerbaycan'a səfir təyinatı onun için gözlənilməz olub. Bu haberi çok heyecanla karşılayıb. Erkan Bey, səfir olmanın öncelikleri nedir? Bir səfirin en önce gelen vazifesi, biliyorsunuz çok tabidir ki, kendi ülkesinin menfaatlerini bulunduğu ülkede temsil etmek. Azerbaycan'a geldiğimiz zaman Azerbaycan'da Türk sefiri olmanın daha farklı bir görevi var, daha farklı bir işlevi var. Ben burada sadece Türkiye'nin menfaatlerini Azerbaycan'da temsil etmiyorum. Aynı zamanda Azerbaycan'ın menfaatlerini de temsil ediyoruz. Bakın, bizlerin bütün dünyadaki Türk büyükelçilerinin bir talimatı vardır, biliyor musunuz? O ülkede Azerbaycan büyükelçiliği ya da Azerbaycan'ın bir konsolosluğu yoksa Azerbaycan vatandaşlarına da aynı Türk vatandaşlarına sahip çıktığınız gibi sahip çıkacaksınız diye bizim bakanımızın Mevlüt Çavuşoğlu'nun talimatı vardır. Bu her zaman böyledir. Hatırlayacaksınız, birkaç sene önce Sayın İlham Aliyev Prag'daki bir Avrupa Konseyi toplantısında çıkarak burada Türkiye'nin Cumhurbaşkanı yok ama ben varım diye Türkiye'nin menfaatlerini savunmuştu. Bu hepimiz için böyle bir görev var. Azərbaycan və Türkiyə qardaşlığı bir millət, iki dövlət şüarını dillərə əzbər etdi. Biz kökü bir, gələcəyi, keçmişi, tarixi, mədəniyyəti bir olan millətik və hər zaman belə qalacaq, cənab səfir belə deyir. Qardaş ölkə olmağımızın səbəbidir bəlkə də özünüzü burada qərib hiss eləməməyiniz. Öyle tabii. Ən büyük səbəbi bu tabii. Düzdür ki, Azərbaycan və Türkiyə mətbəxi oxşardır. Və sırf Azərbaycan mətbəxinə aid olan təamlardan çox hansını sevirsiniz? Azerbaycan'ın çok güzel, çok lezzetli yemekleri var. Ben Azerbaycan'ın dolmasını çok seviyorum, severek yiyorum. Yaprak dolmasını özellikle. Bir de sizin gebelenin et yemekleri var. Çok lezzetli oluyor onlar da. Onları da severek yiyorum. Söhbət zamanı Erkan Özoralın asidə vaxtını necə keçirməsiylə də maraqlandı. Məlum oldu ki, daha çox muzeylərə baş çəkir. Biz də vaxt itirmədən qəhrəmanımızla həmin məkanlara yollanmaq qərarına gəldik. Təklifimiz cənab səfirin də ürəyincə oldu. Olabilir tabii, neden olmasın. Biz hal-hazırda Erkan Bey'le Xalça Müzeyi'ne gelmişiz. Erkan Bey, siz evvelceden doğmuşsunuz. Tabii ben çok oldum burada. Ve buraya her gelişte insan yeni bir şey keşfediyor, yeni bir şey öğreniyor. Geçmişimizi bileceğiz ki geleceğimizi daha sağlam kuralım. Xalçaçılıq Türk sənətinin bir qoludur. Hansı ölkədə xalça varsa, orada Türkün nəfəsi var. Erkan Özoral belə deyir və Azərbaycan xallarının vurğunu olduğunu söylüyor. Bu Qarabağ xalları, Qarabağ kilimləri. Qarabağ Azərbaycan. Tabii. Yani Qarabağ da çok önemli bir halıcılık okulu. Qarabağ Azərbaycan yurdu ki, Azərbaycanın parçası ki, halı da orada var. Qarabağ xalları da var. Her bir yörenin kendine ait motifleri var, renkleri var. Onu başka yörede bulmak mümkün değil. Doğru. O yüzden de Qarabağ'a başkasına ait diyenler varsa işte bunları onun gözüne sokmak Sibutudur. Lazım. Elbette. Elbette. Cənab səfirlə söhbətdən heyrətlənməmək mümkün deyildi. Çünkü o bu sənətin bütün incəliklərini elə xalça peşəkarları qədər bələd idi. Gündən özel boyanıyorlar.
Bu boyalarda bitkilerden elde edilen boyalar. Bakın bu da sumak. Sumakın özelliği de ince ince desenleri olur. Motifleri daha da ince olur. İşte halı, sumak ve kilim. Söhbət əsnasında Ərkan bəy vurğuladı ki, hər bir xalının əslində öz hekayəsi var. Keçmişdə xalçanı daha çox gəlinlər toxuyar və ora öz hekayələrini işləyərmişlər. Gözəl toxunuşlu xalçalar var həqiqətən də. Deyirəm, bəlkə indi gedək Müncəsən Muzeyinə, orada baş çəkək, bayaqlı dediyim kimi. Gidelim, buyurun. Turistlərin üzünə hər zaman açıq olan bu məkan Ərkan bəyin də tez-tez təşrif buyurduğu yerdir. İncəsənət Muzeyinin əməkdaşı Nailə Rəhimova buradakı bölmələr, eksponatlarla bağlı ətraflı məlumat verdi. O cümlədən siz küləcə görürsünüz, Türkiyənin milli geyimini və bundan başqa, deməli bu vitrində mənşətdə istifadə olunan əşyaların bir qismini biz nümayiş edirik, çoxsu bizim fondadır. Bunlar hamısı qeyd elədiyim kimi Osmanlı dövrünə aiddir. Muzeydə daha çox diqqəti çəkən isə rəssamlığa aid olan güşədir. Ərkan Özoral burada olan sənət əsərlərini xüsusi heyranlıqla seyr etdiyini deyir. İndi İncəsənət Muzeyindəyik, təəssüratlarımızı bilmək istəyərdik. Bakın burada gördüyünüz bu maişət malzemesinden, şu çevremizdekilerden, hepsinden çok güzel teessüratlar alıyor insan ama öbür ince sanat eserlerini bir yana bırakırsak buralardan görünen bir şey var. Biz iki devlet bir milletiz. Buralarda Azerbaycan'ın bu kültürel zenginliğini, medeniyet zenginliğini de görüyoruz. Onun için ben herkesi müzeleri gezmeye davet ediyorum. Her bir insan asude vaktini değerlendirmeyi bacarmalıdır. Ərkan Özoral da bunu ülkemizin tarihi mekanlarını, müzelerini gezmekle, Azerbaycan hakkında daha çok bilgi toplamakla hayata geçirir. Təbii ki, təqdirə layiqdir. Biz də öz növbəmizdə cənab səfirə ölkəmizə olan səmimi sevgisindən dolayı təşəkkürümüzü bildirir, səfirlik fəaliyyətində uğurlar arzulayırıq.